İsrail qüvvələri Qəzza zolağında ən son şəhərə hücum etməyə hazırlaşdığı və atəşkəslə bağlı beynəlxalq səylərə aparıldığı bir vaxtda Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bu yaxınlarda Qahirəyə səfəri zamanı müharibədən sonra həlledici rol oynamaq istəyib. Gazze'de akan kanın durması için Mısırlı kardeşlerimizle işbirliği ve dayanışma halinde olmaya devam edeceğiz. Orta vadede Gazze'nin yeniden toparlanması ve imarı için de Mısır'la birlikte çalışmaya hazırız. Türkiye'nin xaricdə çətin mühitlərdə işləmək təcrübəsinə malik büyük bir tikinti sənayesi var. Lakin analistler deyirlər ki, Ankara'nın yeniden qurmadan başka bir rol oynamaq niyeti de ola bilər. The Turkish government has already made it very clear that they're very interested in the reconstruction. Türkiyə hökuməti artıq Qəzzanın yeniden qurulmasında çox maraqlı olduğunu açıq şəkildə bəyan edib. Bunu yalnız onların edib etməyəcəyi isə başqa sualdır. Və maliyyələşdirməni kimin etməsində nasıl olacaq? Amma sülh məramlı qüvvələri də ehtiyac ola bilər. Demək istədiyim odur ki, təhlükəsizliyi təmin etmək lazımdır və Türkiyə bəlkə orada rol oynaya bilər. Çünki o ilk növbədə təcrübəyə malikdir. Erdoğan Həmasın sadiq dəstəkçisidir və onu azadlıq hərəkatı kimi təsvir edir. İsrail Başnaziri Benjamin Netanyahu isə terrorçu adlandırır. Analitiklər deyir ki, bu, iki lider arasında əməkdaşlığı çətinləşdirəcək, bəlkə də hətta qeyri-mümkün edəcək. Ancaq onlar deyir ki, İsraildə Netanyahu'nun koalisiya hökumətinə qarşı etirazlar artdığı bir vaxtda Erdoğan dəyişən siyasi mənzərəyə arxalana bilər. O gələcəyi elə görür ki, Netanyahu bir şəkildə hakimiyyətdə olmayacaq, amma Həmas qalacaq. Yəni Həmas qaldığında mən doğru tərəfdə olacağım və Həmasla danışıqlar aparılacaq. Ancaq Həmasın oktyabrda İsrail'e hücumun miqyası və Erdoğan'ın Həmasa dəstəyinin uzun tarixçəsi, bəzi analitikləri Türkiyənin İsrail münasibətlərdəki zərərin Türkiyə və İsrail liderləri arasında ədavətdən daha büyük olduğu barədə xəbərdarlıq etməyə vadəlidir. İsraildə həm müharibəyə reaksiyasına, həm də Həmasın Türkiyə torpaqlarında gördüyümüz kimi davam edən bütün fəaliyyətinə görə Türkiyəyə qarşı çoxlu şübhələr var. Məncə heç vaxt demək olmaz. Amma xaricdən baxanda İsrailin Qəzzadan sonraki mexanizmində Türkiyənin iştirakını qəbul etməsi çox çətin olacaq. Qətər və Misir müharibəyə son qoymaq səylərinə başçılıq etdiyi bir vaxtda analitiklər deyir ki, Erdoğan özünü mühüm oyunçu kimi təsdiqləmək üçün potensial post-müharibə vəziyyətini izləyir. Ancaq onlar deyir ki, bunun üçün İsrailin Türkiyəyə qarşı inamsızlığının aradan qaldırılması tələb olunur.